Salam dəyərli YouTube kanalımızın izləyiciləri, mən yenidən sizinlə birlikdəyim, Vüsal Eyvazov, alqoloq, tibb elmləri namizədi, Bakı Medikal Plaza Ağrı Müalicə Mərkəzinin rəhbəri. Bugünkü mövzumuz onkoloji xəstəliklərə bağlı yaranan ağrılar və bunların müalicəsi haqqında olacaq. Ümumiyyətlə, alqologiyanın tarixçəsinə dönsək, alqologiya elmi, yəni ağrı müalicə elmi başlamış ilk öncə onkoloji xəstəliklərin müalicəsinə, onkoloji xəstəliklərin verdiyi ağrıların müalicəsinə. Çünki məhz bu tip ağrılardan əziyyət çəkən insanlar, hər birimiz bilirik ki, onkoloji xəstəliklərindən bəzən özü qorxulu deyil, o dərəcə insanlar üçün dəhşətli qorxulu deyil. Amma verdiyi ağrılar o qədər dəhşətli dözülməz olur ki, məhz bu ağrılardan yaşamaq insanı qorxusu və əziyyət verir. Məhz bugünkü mövzumuz ondan ibarətdir. Onkoloji xəstəliklərdə yaranan ağrı səbəbləri çox ola bilir. Bəzən şiş toxmasının özünün iradəsi etdiyi yanaşı toxmalar, əzələ, sümük toxmasına, skeletə və hətta ki, daxili orqanların hansısa birinin şişi artmasına bağlı yaranan, sinirin sıxılmasına bağlı yaranan ağrılar ola bilir. Və bəzən də olur ki, sinir artan şiş toxmasının birbaşa hansısa bir orqana gedən qan damarını sıxaraq onun qidalanmasını pozur və burada trofika qidalanması pozulduğuna görə yaranan ağrılar olur. Bəzən də olur ki, ağrıların səbəbləri heç şiş toxması tamam bir kənara qalır. Aparılan kimyoterapiya, radioterapiya, bunlar nəticəsində sinirlərdə yaranan qıcıqlanma və sinirlərin verdiyi ağrılardan söhbət gedir, ağrılar ola bilir. Çox təsadüfi deyil ki, bəzən olur ki, tamam bir orqanın onkoloji xəstəliyindən əziyyət çəkən insan yanaşı olur, əgər baş ağrıları da varsa və ya da ki, boyun ağrıları da varsa və ya da belində də ağrılar varsa, həmən düşünün, demək ki, burada metastaz var, burada da ağrı var, amma sonuçda müayinə nəticəsində bəlli olur ki, əsas xəstəlik tamam öz yerində qalır, davam edir. Amma sadəcə bu insanda bir miofasial ağrı sindromu formalaşıb və ya da ki, yaranan disk yırtığı var, buna bağlı ağrılar var. Yəni, bu tip ağrıları hamısını onkoloji ağrılar olaraq dəyərləndirmək mən düşünmürəm. Məhz bizə müraciət insanlar içərisində də mütləq bu diferensial diagnostika vacibdir. Onkoloji xəstəliklərin müalicəsi medikamentoz yolla daha çox geniş yayılmışdır bugünkü təbabətimizdə. Çünki yetərincə geniş şəkildə istifadə olunan ağrı kəsici dərman preparatları, epilepsiya əleyhinə olan dərmanlar, neyropatik ağrıların müalicəsində istifadə etdiyimiz dərmanlar bu ağrılardan azad edir. Amma çox hallarda bu dərman preparatları belə yetərli olmur. Xəstələr artıq güclü narkotik tipli dərmanlarda istifadə etmək məcburiyyətində qalırlar və bu da bunlarda asırlıq yaradır və yaxud da ki, hansısa bir neyropatik ağrıların müalicəsi üçün istifadə etdiyi medikamentoz dərmanlar hansısa bir yanaşı gedən orqanları zədələməklə peredazirovkaya gətirib çıxarır və yaxud da bunların nəticəsində yaranır problemlər və xəstələr ikincili problemlər yaşayırlar. İkincili əsas xəstəlik qalır bir kənarda, ikincili problemlər daha çox insanlar üzülmüş olur. Məhz bizə müraciət edən insanlarda hansı alqoloji prosedurlarla biz bu ağrılardan insan azad edə bilirik onkoloji xəstələrimizi? Medikamentoz müalicəmiz tamam yerində bu bəllidir. Yəni bunu müəyyən ixtisas sahiblərimiz, həkim yoldaşlarımız bunlarla idarə edirlər. Bəzən ağrıları və ya da ki, ev şəraitində insanlar özləri ağrı kəsici dozalarını artıraraq ağrıdan azad olmağa çalışırlar. Bu hallar kömək etməzsə biz xüsusi alqoloji prosedurlarla ağrılardan tamam azad etmiş oluruq. Yeni bir üsul deyil. Sadəcə bunun artıq uzun müddəti qalıcı olması üçün bunu dəri altından keçirib başqa bir yerdən çıxarır. Normalda iynənin katedrin çıxdığı yer buradır. Hər kəs də bunu belə istifadə edir və bu vaxta qədər. İndi artıq bax, ən önəmli etaplardan biri katedrin ucunu başqa yerdən çıxardır. İnfeksiyalaşma, infeksiya qapısını gizlətmədən ibarətdir. Bu yüzdə məcbur katedrin ucunu başqa yerdən çıxaraq, buranı qapayaq. Yəni, belə olan halda artıq 3 ay, 6 ay bilə biz katedri saxlaya bilərik xəstəliyə. Katedrin geri çəkməsi bura idi. Burada katedri qalmır. Katedri çıxdı buradan. Bu, onun qalan hissəsidir. Yəni, bizim qorxduğumuz infeksiyalaşma nahiyyəsi bura idi. Buranı artıq qapatdıq. Yox, burada heç bir şey yoxdur. Bura infeksiyalaşsa belə, heç bir qorxu yoxdur. Dəraltına gedib bizə meningit törətmə şansı yox. O yüzden en rahat yolumuz burası.
bombamız. Bomba həkim tərəfindən doldurulur. Həftədə 10 gündə bir xəstə gəlir, xəstə yaxınları gəlir burada bombanı doldurulur. O bütün dərmanı yığılır, doldurulur. İstəyirli şəkildə, necə mən göstərim sizə. İstəyirli şəkildə bağlandı. Evdə olunca xəstə özü istədiyi vaxt bu paçalarla açıb bağlamaqla bu üsulla rahat-rahat özünü kontrol edə bilir. Ən geniş yayılmış müalicə üsullarımızın biri epidural kateter taxılması, yəni tunelli epidural kateter inyeksiyası və yaxud da pompalı epidural ağrısızlaşdırmadan istifadə edirik. Yəni bu hansısa bir bölgədə onurğamız səviyyəsində sözsüz ki, hər bir orqandan gələn ağrılar ilk öncə də bizim fəqərəmizə, onurğamıza yönlənir və onurğadan sonra paylanaraq orada informasiya dəqiqləşdirilir. Sonra beyinə ötürülür. Biz ağrını beyində qəbul edirik. Məhz ötürücü yollardan birində, yəni saydığımız onurğanın səviyyəsində biz epidural kateteri ağrıdan bir neçə fəqərə üst səviyyədə, ağrı olan nahiyyədən bir neçə üst səviyyədə, yəni bu orqana gedən sinirlərin ağrısı verən sinirlərin yerləşdiyi bir nahiyyədə epidural kateteri yerləşdiririk və dəri altından keçirib başqa bir dəlikdən çıxardaraq ora fiksasiya edirik. Məhz bu üsul bizə imkan verir ki, epidural kateteri uzun müddətli saxlayaraq bu ağrılardan ağrısızlaşmadan istifadə edir və burada bayır tərəfdə olan uc hissəsinə, kateterin uc hissəsinə bir pompa taxılır və həftədə 10 gündən bir bu pompa ağrı kəsicilərlə doldurularaq xəstə evə yollandırır və ev şəraitində artıq xəstə sadəcə çox sadə üsullarla bu ağrını nəzarət edərək öz ağrılardan azad tutmuş olur. Bəzən bu hallar bizə yetinmədikdə bu hallar, bu üsul bizə dəyərincə kömək etmədikdə hansısa bir orqanda o varsa, şiş toxuması və buna yaranan ağrılar, bu orqana gələn sinirləri radiofrekans üsulla və yaxud da ki, hansısa bir kimyəvi maddələrlə o sinirləri yandıraraq tamamilə bu ağrılardan azad etmiş olur və məhz bu bizə imkan verir ki, hər bir şiddətli, dözülməz ağrılardan əziyyət çəkən onkoloji xəstə yaşadığı ömrün sonuna qədər tam ağrısız öz doğmalarının əhatəsində gündəlik həyatını davam etmiş olur. Mən düşünürəm ki, onkoloji xəstəlik bəli bir dünya, bugünkü bəşəriyyətin bir bəlası olsa da, amma bunun verdiyi ağrılar daha böyük bəladır. Məhz bu ağrı ilə yaşama məcburiyyətinə siz də qalmayın. Əgər yaxınlarda sizin və yaxud da ki, bizi dinləyən, bizim kanalımızı izləyən dinləyicilərdə bu problem varsa, bu ağrı ilə yaşama məcburiyyətində deyilsiniz. Bizə müraciət edərək bu ağrılardan tamamilə azad olaraq tam ağrısız bir həyat sizə bəxş etmə imkanımız var. Təşəkkür edirəm diqqətiniz üçün. Mən Vüsal Eyvazov. Kanalımızı izləməyi unutmayın. Suallarınız olarsa, suallarınızı buyurub cavablamağa hər zaman hazırıq.